Salam bir daha. Devamını indirdim. Ona göre ki video uzun olan da yüklenmir. Beşinci sual. Beşinci sual. Куда? Куда ты любишь? Нет, куда ты ходишь пешком? Куда гарая? Ты сен ходишь, гидерсен пешком, пьеда. Гара гидерсен пьеда. Куда гарая демейт? Ben diyebilirim. Ya harju, bu hodiş fiili olur. Ya harju. Ben diyende harju diyeceğim. Ya harju pişkom. Bu magazin. Mesela için magazine gelirim. Piyada. Na çom možno poyekhat v Kiev? Na çom? Neynen? Na çom sualına fikir verin. Yadınızda saklayın. Na çom nəzərdə tutulur ki, hansı bir nəqliyyatla, hansı nəqliyyatla naçom možno olar payıxat getmək Kiyevə. Možno, burada da fikir verin. Dena, možno payıxat. Možno sözü olar. O da bir əlavə fiil kimi gedir. Ona görə možno sözü biz işlədəndə ikinci fiili heç vaxt hallandırmırıq. Na çox možno poyexat v Kiyev? Kiyevə nə ilə getmək olar? Mən deyə bilərəm ki, v Kiyev možno poyexat na poyezdi. İli na avtobusi. Вот так. Samolyotu işlətmədim mən. Suala cavabda. Ona görə ki, samolyot rus dilində artıq litet fiilindən işlənməlidir. Litet, yəni uçmaq sözüdür. Onlar mütləq samolyotla getmək deyəndə uçmaq sözünü işlədir. Litet. Onda sual olardı ki, məsəl üçün, na çom možno politet v Kiyev? Kiyevə nə ilə uçmaq olar? Mən də deyərdim, Kiyev možno poletet na samolyote. Samolyotta. Седьмой вопрос, yedinci sual. Na çom любят ездить дети? Na çom nədə любят, xoşlayırlar, ездить, gedib gəlmək uşaqlar. Ездить fiili haçan işlənir? Ümumiyyətlə, bu soruşur ki, nə ilə gedib gəlməyi xoşlayırlar da? Yəni, bir tərəfli istiqaməti göstərmir. Bir tərəfli istiqamətdə idu fiili işlədir. Ya da yezdit fiili işlədir. Yəxət. Ani yedut. Məsəl üçün, uşaqlar gedirlər. Deti yedut. Deməkdir ki, uşaqlar indi gedirlər. Amma lübit yezdit ümumiyyətlə xoşlayırlar gedib gəlməyi. Bunlar biraz çətindir. Bizdə belə bir şey yoxdur deyə. Azərbaycan dilində, rus dilində bunu başa düşmək çətindir. Значит, на чём любят ездить дети? Дети любят ездить на метро или на автобусе, vs. Восьмой вопрос, сәкізінші сұал. На чём, нәйнен ездят? На занятия, məşğələyə, zaniyyəti məşğələdə də tvayi, sənin, druziya. Druziya, sənin dostların. Sənin dostların məşğələyə nə ilə gitməyi sevir? Tvayi, sənin. Druziya cəmdə də deyə, ona görə tvayi işlədib. Məsəl üçün, amma druk olsaydı, dostum, onlar da tvoyi, burada axırda yu hərif olardı. Tvoy druk, sənin dostun. Mən deyə bilərəm, mayi, mənim, druziya, mayi, druziya, yezdiyat na zaniyatiya, na trolleybusi, na avtobusi.
trolleybus bizdə işləmir. Ona görə trolleybus sözünü çox deməkdə. Tak. Na çom yezdet gedib gəlirlər v şkolu tvayi sənin şkolu məktəbə mladşi kiçik bratiya qardaşların sestri bacıların. Belə bir sual orada oldu da sənin kiçik qardaş və bacıların məktəbə nə ilə gedirlər?